Assalamu aleykum, əziz tələbələr, əziz gənclər, əziz ispan dili sevərlər. Çoxdandır yox idim, çünki dərslər başıma o qədər qatmışdı ki, sizlər üçün video hazırlayıb YouTube-a atmağa vaxtım yox idi. İndi bu dərsimizdə, bu videomuzda mən sizə ispan dilində saatı izah edəcəm. Saat ispan dilində kifayət qədər asan bir mövzudur. La hora, saat, el horario, cədvəl. İspan dilində saatı ifadə etməkdən ötürü 30-ədək rəqəmləri bilməliyik. İndi baxaq qısa rəqəmlərə. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19, 20. Bura qədər 20, yəni 20-yə qədər sayılardır. 21, 22, 23, 24, 25, 26, 27, 28, 29, 30 isə 30-ədək deməli rəqəmlərdir. İndi gəlirik ispan dilində saatları öyrənməyə. Deməli, əziz gənclər, ispanlar da bizim kimi işlənmiş, qalmış, yarısı, tamam ifadələrini istifadə edirlər. İspan dilində işlənmiş, qalmış ifadələrini, baxın, bir rəqəmin istisna olmaqla digər rəqəmlərin ser feilinin cəm formasında, yəni son ilə, bir rəqəmin isə tək formasında istifadə edirik. S. Çünki son ser feilin cəmidir, S isə təkidir. Digər rəqəmlər, yəni 2, 3 onlar cəm rəqəmlərdir, 1 isə təkdir. Ona görə biz orada S-dən istifadə edirik. Deməli, S la una saat 1-dir. S la una i punto və yaxud da ki pico, punto və yaxud da pico ifadəsi tamamdır deməkdir. İndi işləmiş deyərkən demək istədiyimiz saatın rəqəmini özündən əvvəlki rəqəmlə istifadə edirik və yanına neçə dəqiqə işləyibsə o rəqəmi qoyuruq. Aralarına da i, yəni və bağlayıcını yerləşdiririk. Necə? Demək istəyirəm ki, 5-ə 10 dəqiqə işləyib. İspan dilində artıq son feilimi yerləşdirirəm. Baxın, buradakı son feilimi yerləşdirirəm. Çünki rəqəmlər cəmlədir. Birdən sonraki rəqəmlər. Aha. 5-dən əvvəl nə gəlir? 4. Ora qoyuram. Son, las 4. Burada xırda bir səhv olmuşdu. Mən bunları yazanda təsadüfən qadın cinsində yazmaq vəzinə kişi cinsində yazmışam. Rəqəmləri yazırıq, deməli, qadın cinsində bunları yadda saxlayırıq, əziz tələbələr. Hə. Aha. İndi gəlir. 5-dən əvvəlki rəqəmi götürürük, yəni 4. Necə olur onda? Son las 4 i 10. 5-ə 10 dəqiqə işləyib. 5-ə 20 dəqiqə işləyib. Son las 4 i 20. Son las 4 i quarto. 5-ə 15 dəqiqə işləyib. İndi əziz tələbələr, burada yadımızda nəyi saxlayırıq? 15 rəqəmi, yəni 15 dəqiqə işləyib və yaxud da qalıb ifadəsi quarto. Quarto sözü ilə ifadə olunur. Quattro yox, quarto sözü ilə ifadə olunur. 15 dəqiqə qalıb və yaxud da işləyib təkrar edirəm. Quarto ilə ifadə olunur. Məsəl üçün, 5-in yarısıdır. 5-dən əvvəlki rəqəm 4-dür. Deyirik, son las 4 i quarto. 5-ə 15 dəqiqə işləyib. Bu qədər sadə. İndi keçirik yarısı. Yarısında da yenə rəqəmdən əvvəlkini götürürük. Məsələn, 5-dən əvvəl nədir? 5-in yarısı demək istəyirəm, düzdürmü? Deyirəm ki, son las 4 i media. Saat 5-in yarısıdır. Aha. Siz saatı, yəni ispan dilində saat deməyi elektron saat kimi anlayın. Elektron saatda məsələn, indi mənim ekranımda yazılıb 2:57. 2:57 nə demək? Yəni 3-ə qalıb 3 dəqiqə. İspan dilində də biz saatları deyəndə və yazanda elektron saatdakı kimi deyib yazırıq, əziz gənclər. Bunu yadımızda saxlayın. Aha. İndi gəlirik qalmış ifadəsinə. Artıq qalmış deyəndə, əziz tələbələr, biz özündən əvvəlki rəqəmi istifadə etmirik. Rəqəmlərin arasına da i, yox, menos girir və menos da qalmış deməkdir. Məsəl üçün, 5-ə qalmış 5 dəqiqə deyirəm də, 5-ə 5 dəqiqə qalıb. Bunda nə olur? Son los 5 menos 5, 5-ə 5 dəqiqə qalıb. 6-ya 25 dəqiqə qalıb, necə olur? Son los 6 menos 25. 6-ya 25 dəqiqə qalıb. Deməli, 6-ya 25 dəqiqə işləmiş o da necə deyirik? Deyirik ki, son los 5 i 25. 6-ya 25 dəqiqə işləyib. İşləmiş olan da özündən əvvəlki rəqəm.
Qalmışdı necə olur? Artı rəqəmin özü. Son los 6 menos 25. 6-ya 25 dəqiqə qalıb. Və araya menos girir, i girmir. Bir də tələbələrin çaşdırdığı bir məqam ola bilər, onu da vurğuluyum. Məsəl üçün, saat 2-yə işləmiş deyəndə biz s ilə una quarto 2-15 dəqiqə işləyib, məsələn, nümunədə yazmışam. 2-yə işləyib, yəni 2-dən əvvəlki rəqəm nədir? 1. Bir də məsələn, 1-ə işləyib deyəndə tələbələr çaşa bilər. Çünki deyirəm ki, özündən əvvəlki rəqəmdə. Onlar səhv başa elə bilirlər ki, yəni 1-dən əvvəl nə gəlir? 0. Xeyr, biz 0 istifadə eləmirik, 12. Siz gözünüzün qabağında saatı nəzərdə tutun. Yəni, saat neçədir? 12 rəqəminə dəyikdir. Yəni, 12-dən sonra orada 13, 14 yoxdur. Yəni, əqrəbli saatı nəzərdə tuturam. Əqrəbli saatı öz gözünüzün qarşısına gətirin. Və nəzərinizdə saxlayın ki, 1-dən əvvəl 12 gəlir. Okay? Onda deyəndə ki, məsəl üçün, 1-ə işləyib deyəndə deyirsiniz ki, son las 12 y 20, 1-ə 20 dəqiqə işləyib. İndi gəlirik 15 dəqiqə qalıb ifadəsinə. Burada yenə qısa bir düzəltmə eləyim. Yəni, rəqəmlərin artiklı qadın cinsində olur, kişi cinsində olmur. Bunu buradan xatırlatma eləyim. Mən bunları səhvən avtomatik yazmışam. İndi gəlir. 15 dəqiqə qalıb. 15 dəqiqə qalıb. Yenə quarto sözündən istifadə edirik. Amma i yox, i-ni menusa dəyişirik. Yəni, son los 5 menos quarto 5-15 dəqiqə qalıb. Son los 4 menos quarto 4-15 dəqiqə qalıb. Belə gedirəm. Son los 7 menos quarto 7-15 dəqiqə qalıb. Amma son los 7 i quarto desəm, onda 8-15 dəqiqə işləmiş olur. Yəni, bax, bu məqamlara nəzər yetirək. Saat bu qədər. Saat çox asandır. Bir neçə saniyə rəqəmlərin üzərində duracağım. Yəni, videonu dayandırıb rəqəmlərə baxa bilərsiniz, qeyd edə bilərsiniz. Yəni, sırayla da 1, 2, 3, 4 belə gedir. 0 isə 0. İndi burada yazacağım sizin üçün. 0. Baxın, bu qədər əziz gənclər. 0. Belə. Bugünkü dərsimiz bu qədər. İnşallah sizin üçün yeni videolar çəkməyə çalışacağam. Daha tez-tez YouTube'a video çəkib atacağım. Allah köməyinizdə olsun. İnşallah Allah sizi müvəffəq etsin.